Salam dostlar, bugünkü dərsimiz qədim Mesopotamiyadır. Mesopotamiyada yaşayan Şumerlərdən danışacağıq, onların dünya mədəniyyətinə verdiyi töhfələrdən. Gəlin başlayaq. Mesopotamiya sivilizasiyasının yaradıcıları olan Şumerlər tarixdə məhz ilk yazım, təsərrüfat, elm, təhsil və s. sahədə ilklərə imza atan xalqlardır. Onu qeyd edeyim ki, ilk dəfə dövlət quran, idarə etmə sistemi yaradan xalqlardan biri hesab olunur və tarixdə ilk yazılı qanunlar da məhz Şumerlərə mənsubdur. Bəs harada yaşayıb Şumerlər? Yadımızda saxlayırıq ki, Cənub-Qərbi Asiyada, İran körfəzi ilə Aralıq dənizi arasındakı ərazidə yaşayır. Harada İran körfəzi ilə Aralıq dənizi arasındakı ərazidə və o səhra iqlimində bunlar yaşayıblar. Lakin zaman zaman ən qədim əkinciliyin yarandığı bir torpaq qövsü var idi ki, burada bu bölgənin forması və ərazinin mübitliyinə görə onu bərəkətli aypar adlandırırdılar. Buraya Aralıq dənizinin şərq sahilləri və iki çay arası, yəni Mesopotamiya, Dəclə və Fərat çaylarının arası daxil idi. Yadımızda saxlayırıq ki, Mesopotamiya Yunanca iki çay arası deməkdir. Dəclə və Fərat çaylarının arası. Buradan bir Mavərənnəhr də yadımıza düşür. Mavərənnəhr haradır? Mavərənnəhr isə Amudərya və Sırdərya çaylarının arasıdır. Dedik ki, harada yaşadı Şumerlər İran körfəzi ilə Araf dənizi arasındakı ərazidə. Yəni, Mesopotamiya deyilən ərazidə. İsti iqlimə malik olan iki çay arasında həm yağışlar az idi və bura ağac, daş, metal yataqları yox idi. Amma günəş istiliyi, su və gillə zəngin idi. Dəclə və Fərat çaylarında yazda başlayan daşqınlardan sonra da qalın gil qatı yaranırdı. Hə, indi isə danışaq Şumerlərdən. Şumerlər Mesopotamiyanın yerli sakini olmuyor. Bir çox tədqiqatçılar deyir ki, məhz onlar bura yeni daş dövründə, yəni Neolitdə gəliblər. Təxmini 7-6 minliklərdə, hardan Altay dağ ətəklərindən gəliblər. Bir də burada məskunlaşıb və zaman-zaman bu ərazilərini inkişaf elətdiriblər. Eradan əvvəl 6-cı minlikdə Şumerlər ilk dəfə Mesopotamiyanın cənubunda məskunlaşmağa və burada əkinçiliklə məşğul olmağa başladılar. Nə zaman? Dedik ki, 7-6 minliklərdə təxmini gəliblər, artıq 6-cı minlikdə əkinçiliklə məşğul idilər. Bir də bir şey qeyd edeyim ki, son araşdırmalara görə Şumerlərin Cənubi Qafqazdan, Azərbaycanın şimalından gələn türk dili tayfa olduğu hesab olunur. Şumer dilindəki o bir sıra sözlər ki var ha, bax bunlar qədim türk dilindədir. Ona görə də bir çox tarixçilər Şumerləri qədim türklərin əcdadları hesab edir. Mesopotamiyanın təbii mühitinin bir də mənfi cəhətləri var idi. Məsələn, bura müdafiə üçün təbii maneələr yox idi, təbii ehtiyatlar, tikinti və s. zərru materiallar burada çox az idi. Quraqlıqdan sonra baş verən çay daşqınlarındakı insanları daha da bezdirirdi. İki çay arasına gəldikdən sonra Şumerlərin əməyi nəticəsində səhralıq və susuz çöllər əkin və otlaq sahələrinə çevrilir. Yaşayış üçün yararlı ərazilər meydana gəlir. Qədim Şumerlər tarixdə ilk dəfə olaraq duluz çarxını kəşf elədilər. Dedik ki, qədim Şumerlər tarixdə ilk dəfə olaraq məhz duluz çarxını yaratdılar. Daha sonra isə bu duluz çarxını eradan əvvəl 4-cü minlikdə təkər ixtir elədilər və bu isə ilk nəqliyyat növü olan arabanın düzəldilməsinə şərait yaratdı. Arabaların da düzəldilməsi hər hansısa bir məhsulu bir yerdən başqa yerə daşımağa asanlaşdırdığı şərait yaratdı. Eradan əvvəl 4-cü minin əvvəllərində bunlar artıq təmiz mis əldə eləmişdilər. Daha doğrusu, üzrlə hesab edin, 6-cı minilliyin əvvəllərində təmiz mis əldə elədilər, 4-cü minillikdə isə artıq tunc əldə etməyi öyrənmişdilər. Dediyi 6-cı minillikdə təmiz mis, 4-cü minillikdə isə tunc əldə etməyi öyrəndilər. Sənətkarlar misdən, qızıldan, tuncdan müxtəlif alətlər düzəldirdilər. Qəliblərə tökür, bunlardan silah, bəzək eşyaları hazırlayırdılar. Evlərini isə buradan da görürük, çiğ kərpiclərdən çay kənarlarına iş edirdilər. Maldarlıq, əkinçilik geniş yayılmışdı, ovçuluq, balıqçılıqla məşğul olurdular. Müxtəlif, deməli, bitkilər becərirdilər, məsələn, xurma. Xurma onların həm ərzaqını, qida ehtiyatını təşkil edirdi,
Həm onun ağacına istifadə edirdilər, yarpaqlarına istifadə edirdilər, çərdəklərindən köz kimi istifadə edirdilər və s. Çay daşqınlarından qorunmaq üçün Misirdə olduğu kimi bəndlər inşa eləmişdilər. Artıq da məhsulu da taxılı məsələn mübadilə edirdilər. Ağac, daş, metal dəyişirdilər və yaxud da ki, qida məhsullarını toxunma parçalarla dəyişirdilər. Mesopotamiyanın təbii mühitinin çətinlikləri Şumerlərdə özünü məxsus təşkilatlanmaya səbəb olmuşdu. Quraqlıq zamanı əkin sahələrini su ilə təmin etmək üçün suvarma kanalları çəkirdilər. Sel suları çəkildikdə isə münbit torpaqlara taxıl əkirdilər və beləliklə bol məhsul əldə edirdilər. Buradan da görürük şəkildən. Əkinçilik və sənətkarlığının inkişafı Şumerlərin həm də qonşu xalqlarla ticarət əlaqələrinin də yaranmasına gətirib çıxardı. Elə məhz biz Azərbaycan tarixindən də bilirik ki, iki çay arasında mövcud olan sivilizasiya, mədəniyyət Azərbaycanın cənubuna da müsbət təsir göstərmişdir. Təkcə Azərbaycanın cənubuna deyil, Aşurlar, Finikiyalılar, Yahudilər Şumerlərin bir çox maddi və mənəvi nailiyyətlərini mənimsəmişdilər. Bəs yaxşı, Şumerlər necə oldu ki, bu cür inkişaf elətdi? Özlərini inkişaf etdirdi. Şumerlərdə məhsuldarlığın artmasına səbəb olan amillər nələr idi? İşi düzgün təşkil edirdilər, əmək adlərini təkmilləşdirirdilər, birgə və şüurlu fəaliyyət göstərirdilər. Nəticədə xeyli məhsul əldə edir, özləri də xeyli inkişaf edirdi. Burada qəlb dökmə ilə tanış oluruq biz. Bir də gəlin Şumerlərin şəhər həyatından danışaq. Dedik ki, Şumer cəmiyyəti ilk əvvəl qəbilə və tayfa. Bax, bunlar yüksək şüur, əməksevərlik, təşkilatçılıq qabiliyyəti ilə fərqlənirdi. Xalq toplantıları təşkil edirdilər. Həmin o xalq toplantılarına başçı rəhbərlik edirdi. Qəbilə və tayfaların daxilində sənətkarlar, tacirlər, eləcə də din işlərlə məşğul olan kahinlər meydana gəlirdi zaman-zaman. Mesopotamiyada təsərrüfatın, sənətkarlığın, ticarətin inkişafı nəticəsində əhalinin sayı sürətlə artdı. İri yaşayış məskənləri meydana gəldi və bunlar da zaman-zaman şəhərlərə çevrildi. Şumerlərin ilk şəhəri Eridu-du. Hətta bunu tarixi tədqiqat işlərdə sübut edir ki, həqiqətən də ilk əsl şəhər Eridu hesab olunurdu. Şumer şəhərlərinin bir özünə məxsus xüsusiyyətləri var idi ki, onlar qala divarlarla əhatə olunurdu şəkildən göründüyü kimi, müdafiə qüllələri ucaldılırdı. Məsələn, qala divarlarla əhatə olunması Manna şəhərləri üçün, bizim erkən orta əsr şəhərlərimiz üçün oxşar cəhətdir. Şəhərin içərisində isə əhali sənətkarlıq, ticarət, əkinçilik, maldarlıqla məşğul olurdu. Bir də bir şey qeyd edim ki, şəhərləri əvvəllər məbəd kahinləri idarə edirdilər. Şumerlər hesab edirdilər ki, məhz kahinlər tanrıların adından idarə edir şəhərləri. Bir də bir şey qeyd edək ki, burada idarə etmək teokratiya əsaslanırdı. Teokratiya nə deməkdir? Teokratiya tanrının idarə etməsi. Yunanca teos sözündən götürülüb tanrı, kratos idarə etmək deməkdir. Və kahinlər tanrı tərəfindən idarə etdiklərinə inanırdılar. Kahinlər də hər bir əkinçidən məhsulun bir hissəsini vergi olaraq alırdı. Beləliklə, idarə etmə davam etmişdir bu cür. Şumer şəhər dövlətləri necə oldu ki, yarandı? 4-cü milyon sonları, 3-cü milyon əvvəllərində Şumer şəhərləri artıq şəhər dövlətə çevrildi. Və bu dövrdə Şumerlər şəhər dövlətləri daha da genişləndi, sayı artdı. Məsələn, hansılar misal çəkə bilərik? Eridun, Ur, Kiş, Nippur, Lagaş, Umma, Uruq və s. kimi şəhər dövlətlərini misal çəkə bilərik. Şəhər dövlətlərinin də düz hər birin özünə məxsus hökmdarı, özünə məxsus təsərrüfat həyatı, qanunları, məhkəmə sistemi olsa da, amma eyni mədəniyyətə malik idilər. Bunu mütləq yadda saxlayırıq. Eyni mədəniyyətə malik idilər, amma hər birin özünün hökmdarı, qanunları, hakimiyyət orqanı, idarə etmə sistemi, ordusu var idi. Bax, bu, Şumer sivilizasiyasının əsas göstəricisi idi, Şumer şəhər dövlətlərinin meydana gəlməsi. Hər bir şəhər ona nəzarət etdiyim ərazim şəhər dövlətin ərazisini əhatə edirdi. Bir də şəhər dövlətlər adətən zikkuratın ətrafında yaranırdı, yəni məbədlərin ətrafında yaranırdı. Bu şəhər dövlətlər Aralıq dənizinin şərqində, eləcə də Hindistana qədər gedib çıxmışdılar, yəni bu ərazilərdən ticarət əlaqələri davam etdirirdi. İlk vaxtlarda mühüm məsələlər azad xalqın toplandığı xalq toplantılarında həll olunurdu.
Azad xalqın toplandığı xalq toplantıları. Deməli, burada xalq toplantıları deyə bir məclis mövcud olmuşdur. Şəhər dövləti xalqın təyin etdiyi ağsaqqallar və başçı sayılan en adlandırılan kahin idarə edirdi. Sonralar şəhərin təsərrüfat həyatı artır, genişlənir. Suvarma kanalları, məbəd tikintiləri və s. Bunlara da rəhbərlik etmək üçün ensi vəzifəsi yaradılır. Yəni, ensi şəhəri idarə edən əsas şəxsləri idi. Hərbi işlər isə genişləndikcə hərbi başçı, lugal seçilirdi. Amma zaman-zaman tayfalar arasında və yaxud da ki, şəhər dövlətlər arasındakı çəkişmələr, müharibələr lugalların nüfuzunu möhkəmləndirdi. Və lugallar ensini də özlərinə tabi etdilər. Beləliklə, lugal əvvəllər ordu başçısı ikən sonradan şəhər dövləti idarə edən əsas şəxslərə çevrildilər. Hakimiyyəti də öz övladlarına ötürürdülər. Yəni, hakimiyyət atadan oğla irsən keçirdi, Mannada, Misirdə olduğu kimi. Bəs yaxşı, bu şəhər dövlətləri arasında mübarizə nə idi, müharibənin səbəbi nə idi? Suvarma kanalları, çay vadiləri uğrunda mübarizə idi. Bax, bu toqquşmalar şəhər dövlətlərini xeyli zəiflədirdi. Heç bir şəhər dövləti üstünlük qazana bilmədi. Əksinə daha da zəiflədi, şümələrin sayı azaldı, vəziyyət daha da pisləşdi. Ərəbistan yarımadasından gələn tayfalar həmin o şəhər dövlətləri özlərinə tabi etməyə başladılar. Kimi misal çəkirik? Sargonu misal çəkirik. Bax, burada bir Zikuratı görürük. Zikuratın ətrafında da ucaldılan şəhəri görürük. Şumer döyüşçüləridir. Nəsə, gəlin Sargondan danışaq. Dünya tarixində ilk imperiya olan Akkad imperiyasından. Qeyd etdik ki, Şumer şəhər dövlətləri arasında mübarizə Şumerləri xeyli zəiflətmişdir. Nəticədə, düzənlik ərazidə yerləşən Şumer şəhər dövlətləri xarici hücumlardan da müdafiə olmaqda çətinlik çəkirdilər. Eradan əvvəl 24-cü əsrdə Şumerin şimalında yaşayan Akkadlar bura hücuma keçirlər. Akkadların başçısı Sargon Şumer şəhər dövlətlərini işğal edib, Mesopotamiyanın şimalı və canıbın üzərində nəzarəti tam ələ keçirir. Beləliklə, dünya tarixində ilk imperiya Akkad imperiyası yaranır. Sargonun Şumer şəhər dövlətləri işğal etməsinin kim nəticəsi oldu? Nəticəsi oldu ki, Mesopotamiya ilk dəfə vahid dövlətdə birləşdi. Akkadlar Şumer mədəniyyətinin mənimsədilər, Şumer mədəniyyətinə yiyələndilər. Şumer mədəniyyətinin bütün Mesopotamiya ilə yanaşı, həm də Mesopotamiyadan kənarda yayılmasında da Akkadlar mühüm rol oynamışdılar. Akkadların ərazisi genişləndikcə, onlar Şumer mədəniyyətinin həmin əraziləri yaymağa başlamışdılar. Zaman keçdikcə Akkad dövləti də daxildəki münaqişələrdən dolayı zəifləməyə başladı. Tənəzzül dövrünə qədəm qoyur. Eradan əvvəl 22-ci əsrdə qədim Azərbaycan tayfalarından olan Kutilər Mesopotamiyaya hücuma keçir. 22-ci əsrin əvvəllərində Akkad dövlətinə son qoyur. Nəticədə Kutilər Mesopotamiyada hakimiyyəti başlayır. Bildiyiniz kimi Kutilər Mesopotamiyada bir əsrə yaxın hakimiyyətdə olmuşdu. Onların burada hakimiyyətin yaxşı cəhətləri var idi ki, Mesopotamiyada nə mağlub yarandı, bir əsrə yaxın sakitçilik, nisbi sabitlik bərqərar oldu. Amma Kutilər Mesopotamiyada Şumer Akkad canişinləri vasitəsilə idarəçilik həyata keçirirdilər. Bax, bu da Kutilərin sonunu gətirdi. Zaman-zaman Kutilər Mesopotamiyada hakimiyyətinə son qoyulduqdan sonra Şumer şəhər dövlətləri arasında yenidən müharibələr dövrü başlayır. Eradan əvvəl 3-cü minin sonlarında Şumer şəhər dövlətləri öz müstəqilliyini itirir. Şumer şəhər dövləti bundan sonra Şumerlərin ərazisi. Müxtəlif dövlətlər, müxtəlif imperiyalar tərəfindən zəbt olunmuşdu. İndi isə Şumer mədəniyyətində təbəqələrdən danışaq. Burada birinci təbəqəyə hökmdarlar, torpaq sahibləri, kahinlər daxil idi. İkinci təbəqəyə tacirlər, üçüncü təbəqəyə isə əkinçilər, sənətkarlar. Şumerdə demək olar ki, onların sayı daha çox idi. Dördüncü təbəqə isə qullar daxil idi. Bir də bir şey qeyd edeyim ki, Şumerdə qadınlarla yanaşı, kişilərlə yanaşı qadınlara da xüsusi hüquqlar verilirdi, bərabər hüquqlar verilirdi. Bir çox qonşu xalqlardan fərqli olaraq, bax burada qadınlar daha geniş hüquqlara malik idi. Əmlaka sahib ola bilərdilər, əkinçiliklə, sənətkarlıqla, ticarətlə məşğul ola bilərdilər. Hətta
varlı kadınlar, daha yüksek təbəqəyə malik olan kadınlar, mənsub olan kadınlar daha doğrusu, əgər oxumağı ve yazmağı bilirdilərsə, onlar kahin ve məmur vəzifəsinə qədər yüksələ bilirdilər. Bir de Şumer mədəniyyətindən danışaq. Şumer mədəniyyəti dedik ki, özünün rəngarəngliyi ilə seçilir. İlk dəfə məhz tunç aletler hazırladılar Şumerlər. Praktik ehtiyaclarından dolayı onlar təkər, duluz, eləcə də duluz çarxı, memarlıqda tağ üsulu üsumlar ixtira etmişdilər. Şumerlər ilk yazının yaradanları idi. Məhz onların ilk yazı, piktografik yazı, daha sonra isə mix yazı növü olmuşdu. 4-cü minlikdə məhz bu cür mix yazı növü Uruq şəhərində meydana gəlir. Sonradan mix yazını bir çox xalqlar mənimsəməyə başlamışdı. Elə biz deyirik ki, Azərbaycanda da, məhz Manna'da mix yazı ilə tanış idi əhali. Mədəniyyətin formalaşmasında, bax o gil lövhələr ki var, ha ekranda görürsünüz. Gil lövhələr üzərindəki yazılar mühüm rol oynadı. Bax bu yazılar 5000 bundan əvvələ aiddir. Həmin gil lövhələr üzərində biz Şumerlərin elmi, dünya görüşlərini, ticaret müqavirələri haqqında məlumat əldə edirik. Dedik ki, yazı nəsildən nəsilə varisliyi ötürmək üçün, elmi, təcrübəni ötürmək üçün ən yaxşı vasitədir. Bəs yazı aləti kimi nədən istifadə edirlər? Qamış qələmdən istifadə edirlər. Şumerlər yazıdan dedik ki, ilk növbədə dövlətdə müəyyən vergiləri və yaxud da ki, hər hansısa bir qeydiyyat aparmaq üçün istifadə edirlər. Bax, bu yazıda qeydiyyat aparmaq üçün bir də onlara məmurlar, savadlı məmurlar lazım idi. Ona görə də mütləq hər bir şəhər dövlətində məktəblər fəaliyyət göstərirdi. Yəni, bir sözlə, burada elm çox yüksək inkişaf etmişdi. Elmin müxtəlif sahələri, riyaziyyat, həndəsə, astronomiya, riyaziyyat və həndəsə demək olar ki, riyaziyyat burada xeyli inkişaf edib, onluq, 60-lıq say sistemi yaratmışdılar. İlk dəfə məhz saatı 60 dəqiqəyə bölən məhz Şumerlər olmuşdu. Dairənin 360 dərəcəyə malik olmasını müəyyənləşdirdilər. Həndəsə bilikləri onlara əkin sahələrini ölçmək üçün, bax binaları tikmək üçün həndəsi biliklər onlara kömək olurdu. Dedik ki, astronomiya da yaxşı inkişaf etmişdi burada. Hətta bürclərin qrafikini müəyyənləşdirirdilər. Ulduzları müxtəlif bürclərə ayırırdılar. Ay, günəş ilinə əsasına təqvimlər hazırlanmışdılar. İli aylara bölürdülər. Günəş ay tutulmalarını əvvəlcədən müəyyənləşdirmişdilər. Bax, bu nailiyyətlər burada astronomiyanın xeyli inkişaf etdiyini göstərir. Şumer məktəblərindən danışaq bir də. Dövlətin gəlirini, xərcini, vergini hesablamaq üçün yuxarıda qeyd etdik ki, onlara mütləq savadlı şəxslər lazım idi. Ona görə də mütləq burada məktəbləri inkişaf elətdirdilər. Hər bir şəhər dövlətində məktəblər fəaliyyət göstərirdi. Amma bir şey var ki, təhsil pullu idi. Yalnızca varlılar, növbatları, oğlanlar təhsil ala bilirdilər. Onlar da mühüm vəzifələr tutmaq üçün. Kiçik yaşlarından təhsilə cəlb edirdilər uşaqları. Uşaqlar məktəbdə gün çıxandan gün batana qədər məktəbdə olmalı idi. Məktəbdə dərs deyən müəllimlərə ustad, şagirdlərə isə məktəbin oğlanları deyirdilər. Deməli, ustad məktəbin atasıdır, şagirdlər isə məktəbin oğlanları idi. Şagirdlər burada nə öyrənirdi? Oxumaq, yazmaq, hesab və s. kimi sahələri yerlənirdilər. Hətta arxeoloji tədqiqatlar zamanı müəyyən gil lövhələr tapıldı ki, gil lövhələr üzərində riyazi cədvəllər, məsəl, toplusu və s. Yəni, müasir günümüzdə olan toplular hələ o dövrdən də mövcud olubmuş. Dərslərdə divarlardan asılmış divar lövhələrindən istifadə edirdilər. Yəni, bizim istifadə elədiyimiz lövhələrdən istifadə edilmişlər. Və s. Yəni, bir sözlə dedik ki, burada təhsil xeyli inkişaf edibdir. Bax, hal-hazırda siz gil lövhələrin hazırlanması, yazılması, saxlanması ilə tanış olursunuz bu şəkildən. Bir də incəsənətdən danışaq. Dedik ki, Şumerlər qəlib tökmə ilə müəyyən əşyalar hazırlayırdılar. Döyümə, lehimləmə üsullarından istifadə edirdilər. Müxtəlif heykəllər düzəltməyi bacarırdılar, mühürlər hazırlayırdılar.
Bir de danışaq Şumerdə Gilqamış dastanını. Gilqamış dastanı dünyada ilk yaz yalınmış dastandır, epostur. Buna ayrıca qeyd edək. Mesopotamiya mifləri və əfsanələri haqqında məlumatlar toplanmışdır həmin Gilqamış dastanında. İlk dəfə dünyanın su basması haqqında rəfayət qeyd olunur burada. Eradan əvvəl 2-ci minillikdə müxtəlif dillərdə tərcümə olunmuşdur. Huri Het dilində, hətta günümüz bugündə də müxtəlif dillərə tərcümə olunur, nəşr olunur. Şumerlərin indi də bu dövrünə səsləşən atalar sözləri, məsələlər yaratmışdılar. Şumerlərin dini dünya görüşləri də zəngindir, maraqlıdır. Çox tanrılıq dini burada geniş yayılmışdır. İnsanlar aya, günəşə, yeraltı, yerüstü tanrılara sitayiş edirdilər. Onların dini inanclarına görə baş tanrı An, səmadan dünyanı idarə edirdi. Tanrılar kişi və qadın rolunda olurdular. Bir də inanla. Əsas ilahə məhz inanla idi ki, bərəkət və məhsuddarlıq ilahəsi hesab olunurdu. Biz inanla ilə hardan tanışıq? Aratdadan. Məhz Aratdada da inanlaya sitayiş olunması Şumerlərin təsiri idi. Dedik ki, baş tanrı burada An idi, Misirdə Amon idi. İlahə inanmayan sitayiş olunması Aratdayan oxşar cəhətdir. Bir də Şumer memarlığından danışaq. Şumer memarlığı xeyli inkişaf etmişdi. Tikintidə çiğ kərpişdən istifadə olunurdu. Məbəd, saray tikililəri geniş yer almaqdaydı Şumer şəhər dövlətlərində. Hökümdarlar üçün heykəltaraşlar mərmərdən, daşdan heykəlləri düzəldirdilər. Bir də Şumer mədəniyyətində xüsusi yer tutan zikuratlardan danışaq. Hər bir Şumer şəhərində tanrıların şərəfinə 3, 5, 7 pilləli məbədlər inşa olunurdu ki, bunlar zikurat adlandırılırdı. Şəhərdə ən hündür və möhtəşəm tikili hesab olunurdu. Ən yuxarı mərtəbəsində ibadət evi və rəsədxanalar fəaliyyət göstərirdi. Bir də Urub şəhərində aparılan tədqiqatlar zamanı alimlər müəyyənləşdirib ki, həmin o rəsədxanaların mərtəbələri də müxtəlif rənglərlə rənglənirdi. İlk aşağı mərtəbələr qara rəngdə, üçüncü mərtəbə qırmızı rəngdə, yuxarı mərtəbə göy, damı isə qızıl rəngdə idi. Bunun müxtəlif rəng olmasının səbəbi nə idi? Qara rəng yeraltı dünyanı, qırmızı rəng torpağı, göy rəng səmanı, qızıl rəng isə günəşi təcəssüm etdirirdi. Bu da məhz yenə qədim Şumerlərin dünya görüşlərinə əlaqədar idi. Şumer və Manna tarix üçün oxşar cəhətlərə diqqət yetirək. Hər ikisi müəyyən müddət Aşurlara tabi olmuşdu. Hər ikisində çox allahlıq mövcud olubdu. Müxtəlif tanrılara sitayiş olunurdu. Albaniya oxşar cəhətdir ki, mühürlərdən istifadə ediblər. Şəhərlər qala divarlarla əhatə olunubdu. Çox allahlıq dininə sitayiş olunubdu. Şəhərlərdə sənətkarlıq, ticarət xeyli inkişaf etmişdi və s. Dərsimiz bu qədər.